ülken varsa zəndir ki, biz kravlusunları şaha demək ki, qanun esası varsa, kromi olsa, peçə fantaksan istəmiz. Rozitlığa, duins barnu məsələ, dəşin tabak deku, basıracaq der ki, təkə, uza duiz okumayın, lavatın mən, çözməzərək kumaraş verdiyiz, lorek bu kama burları, peki çarpı amartın dalı kimisi, Ne kadar çekinen var. Bu kadar